Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində Kristal Abşeron bir kompleksin yaxınlığında sizə möhtəşəm bir təklifim var. Qanuni 2 otaqlı mənzildir. 60 kvadrat metrdir çöldən çölə. Kupçada 53 kvadrat metrdir. Bu gözəl evi sizlərə çox ucuz qiymətə təklif edəcəm, hörmətli izləyicilər. Eyvan sahəsinə çıxışı var. Bura mətbəxidir. Qanuni 2 otaqlı çox gözəl proyekti var. Yəni belə proyektli mənzil hər zaman satışa çıxmır. Özü də mərtəbəsi ikinci mərtəbə. Burada giriş qapısıdır. Mərkəz yolun üzərindədir. Bax belə bir girişimiz var. Sağda mətbəx idi, baxdıq. Burada yataq otağıdır. Dəhliz sağa davam eləyir. Dəhlizin sonunda hamam otağı yerləşir. Tam təmirlidir. Bütün aksesuarlar quraşdırılmış vəziyyətdədir. Evdə hal-hazırda yaşayış var. Burada böyük bir zalı var mənzilimizin. Kombisi, radiatorlar quraşdırılıb tam hazır vəziyyətdədir. Ev hazırda kirayədədir, hörmətli izləyicilər. Çox ucuz qiymətə təklif olunur. Cəmi 88 min manata satılır. Bax bura divarçı şkaf yığdıra bilərsiniz. Suvenir yığmaq üçün çox gözəl, təxminən bir 25 kvadrat metrlik zalı var. Bütün otaqların müstəqil pəncərəsi var və girişlər dəhliz vasitəsilədir. Qaz, su, işıq daimidir. Hündür mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Keçək bu yataq otağına baxaq. Burada isə mənzilimizin yataq otağıdır, hörmətli izləyicilər. Bu dəqiqə bazarda belə bir təklif yoxdur, hörmətli izləyicilər. Bax, yataq otağıdır. Taxtda, şkafda rahatlıqla yerləşdirilib və uşaq çarpayısı da qoyublar. Çox geniş, işıqlı və əla təklifdir. Cəmi 88 min manata satılır. Bazarda bu qiymətə ev yoxdur, hörmətli izləyicilər. 88 minə 60 kvadrat metr, Kupçada 53 kvadrat metr bir evdir. Əla təklifdə almağa tələsin. Sağ olun, salamat qalın.